Əziz izləyicilərimiz, bugün sizə qadın cinsi problemləri haqqında məlumat vermək istəyirəm. Qadın cinsi problemləri qadınlarımızın ən çox həssas mövzusudur və çox gizli saxladıqları bir mövzudur ki, bunu heç kimlə paylaşa bilmirlər. Qadın cinsi problemlərindən ən çox bizə müraciət eləyənlər vaginizm, vulvodiniya, anorqazmiya, cinsi istəksizlik, cinsi diksinti problemləri ilə bağlı olan müraciətlərdir. Biz qadın cinsi problemlərini iki yerə ayıra bilərik. Onlardan birinci ayırdığımız birinci hissə tip qadınlarda vaginizm, vulvodiniya olan qadınlarda onlar cinsi əlaqədə ola bilmirlər. İkinci yerə ayırdığımız problemlərdə isə onlar cinsi əlaqədə ola bilirlər, amma cinsi əlaqələri keyfiyyətsiz şəkildə olur və bu onların ailələrini də öz etkisi altına alır. Vaginizm hansı bir problemdir? Qadınların cinsi əlaqədə ola bilmədiyi bir problemdir. Bu zaman qadınlarda özlərindən asılı olmayaraq bütün bədən əzələləri gərginləşir, sıxılır, yığılır, ayaqlar kilitləşir, vagina giriş əzələləri kilitləşir, çox güclü ağrı gözləmə qorxusu yaranır və bu səbəbdən də onlar cinsi əlaqəyə girə bilmirlər və bu problem illərlə davam edir. Onlar özlərini hazırlasalar da bu problemin öhdəsindən o anda gələ bilmirlər. Hər dəfə eyni vəziyyətlə qarşılaşmış olurlar. Vulvodiniya problemi də qadın cinsi problemlərindəndir və bu da cinsi əlaqə mani olan səbəblərdəndir. Çox qadınlarda rast gəlinir. Əlamətləri isə vagina girişində olan güclü, şiddətli ağrılar, ağrılar səbəbindən olur. Bu ağrılar batıcı, yandırıcı, göynədici, cırılma xarakterli, kəsici xarakterli ağrılar olur. Qadın cinsi problemləri hər hansı şəkildə olsa belə biz onları mükəmməl şəkildə müalicə edib qadınlarımızı öz güvəninə qaytara bilirik. Bu məqsədlə bizə müraciət edə bilərsiniz.